Vaxtınız xeyir, əziz tamaşaçılar. Kesahil İnternet Televiziyasının efirində xoş gördük hər biriniz. Efirdə siyasi baxış verilişidir. Studiyamıza qonaq dəvət etmişik. Studiyamızın bugünkü qonağı Azərbaycan Fermeri qəzetinin baş redaktoru Nuhəli Kərimovdur. Nuhəli müəllim, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamızda. Çox sağ olun, təşəkkür edirəm. Nuhəli müəllim, noyabr ayının 5-i Müsavat Partiyasının qərargahında dırnaq arası dərmi masa keçirilibdir. İstərdim elə ilk olaraq müsahibəmizə buna münasibətinizi öyrənməklə başlayaq. Təşəkkür edirəm. Mən də dinləyicilərimi ilk öncə salamlayıram. Bəli, həmin o dəyirmi masa keçiriləndə onun adını belə qoymuşdular ki, yəni ki, müxalifətçilərin birliyi, müxalifət liderlərinin birliyini təşkil etmək. Mənim vaxtım ancaq mənim üçün çox maraqlı oldu. Bir növ qəribə gəldi ki, orada iştirak edən insanlara fikir verəndə Əli İnsanov, ondan sonra Cəmil Həsənli, Əli Kərimli və yaxud da ki, Müsavat Partiyasının rəhbəri əslində Arif Hazlı dəvət etmişdi bu birliyi. Tədbirdə ilə onların qərargahında keçirilmişdi. Bax, bunların mən təsəvvürümə gətirmirdim ki, bunlar bir arada görünsün. Çünki bunların mən keçmiş müddətdə, keçən vaxtlarında da siyasi fəaliyyətləri dövrləri bunların arasında həmişə mehriban düşmənçilik siyasəti gedirdi. Elə bir deyək ki, hesab edək ki, Əli Kərimli ilə, AXCP sədri Əli Kərimli ilə Müsavat Başqanı İsa Qəmbər, Arif Hazırlı arasında mehriban düşmənçilik gedirdi. Belə bir siyasət müşahidə olunurdu. Və bu davamlı şəkildə də elə həmin siyasət bugünə qədər də davam etmişdi. Mən hesab edirdim ki, həmişə çalışırdılar ki, Müsavat Partiyası onların rəhbərlikləri Əli Kərimlini aldatsınlar. Əli Kərimli də onlara qarşı məxfi, belə deyək ki, mübarizələr aparırdı və bunların bir arada olmanın mən təsəvvür etmirəm. Nə də bundan sonra inanmıram. Bilirəm ki, bunlar zəruriyyət qarşısında qalıb saxta formada yenə də o elə mehribançılıq, düşmənçilik siyasəti altında bunlar bir arada görüntü yaratmaq. Yəni, ictimaiyyəti inandırmaq ki, biz bir araya gəlmişik, artıq biz birləşmişik, hansısa özlərini bir qüvvə kimi təqdim etmək. Amma düşünəndə ki, həmin qüvvənin ətrafına yığılanlar kimlərdir, məsələn, Əli İnsanov kimi, Cəmil Həsənli kimi və yaxud da Əli Kərimli, İsa Qəmbər, bunları düşünüb fikirləşəndə çox qəribəçilik görünür burada. Məsəl üçün, belə götürək ki, Əli İnsanov haqqında. Əli İnsanov kimdir? Əli İnsanov zaman-zaman Azərbaycan xalqına işgəncə vermiş, zülüm vermiş, bir növ saxtakarlıq, korrupsiya siyasətinə bulaşmış, xalqın qanın, yəni səhiyyə sahəsi o sahədir ki, orada dərman preparatlarının satılması və yaxud da insanların fiziki sağlamlığının qorunması və ilaxır. Bu kimi siyasətdə Əli İnsanov bu Azərbaycan xalqına həmişə xəyanət edib şəxsi marağını əldə etmək üçün, şəxsi marağına nail olmaq üçün. Özü də bütün Azərbaycan xalqı görür ki, o nə qədər vəsait toplayır. Ümumiyyətlə, lazımı qədər Azərbaycan xalqına, Azərbaycan dövlətçiliyinə zərər vuran, ziyan vuran işlərlə məşğul olan bir insan bugün Azərbaycan xalqına yenə üst tutub. Bunu mən belə anlayıram ki, Əli İnsanova vaxt olub ki, onun Azərbaycan xalqına qarşı etdiyi bu hörmətsizlik, bu xəyanətə görə cənab prezidentimizə Azərbaycan xalqı müraciət edir dövlət məmurları tərəfindən. Narazı qaldığı dövlət məmurlarına müraciət edir və bu məsələ araşdırılıb nəticə verəndə ki, bu cinayət işinə məşğuldur, dövlətimizin qanunu var, qanunun alillik prinsipi var, bu cəzalandırılıb. Bu cəzalandırılandan sonra yenidən xalqın müraciəti əsasında narazılığına səbəb olan proseslərə görə cəzalandırılıbsa, mən başa düşə bilmirəm, bu yenə hansı xalqa üst tutub? Bax, bu çox bir maraqlı bir məqamdır. Yəni, bu bütün mənim kimi bütün Azərbaycan xalqı bunu müşahidə edir, analiz etməyə qabiliyyətindədir. Vaxtı ilə Əli İnsanov ancaq Azərbaycan dövlətinin əldə etdiyi nailiyyətlərdən danışıb, nə idi ki, nazir idi, səhiyyə nazir idi, bunun maraqları təmin olurdu, istədiyi səviyyədə korrupsiya və cürbəcür rüşvətxorluq siyasətində özünə məxsus faydaları əldə edə bilirdi. Ha, belə olanda Azərbaycan dövlətinin siyasətini də təbliğ edirdi, deyirdi ki, Azərbaycan dövləti kimi, yəni ki, böyük inkişafa malik olan bir dövlətdir və ilaxır. Amma bugün Azərbaycanımızda baş verən bu böyük nailiyyətləri görmək istəmir və əksinə gözdən salmaq cəhdi zaman olub ki, həmin Əli Kərimli, həmin İsa Qəmbər,
bu kimi siyasi partiya liderləri, bu partiyanın tərəfdaşları Əli İnsanovun törətdiyi, bax bu saxtakarlığa görə ona Əli İnsanov yox, Əli Heyvanov kimi də səsləndiriblər. Bax, bu kimi siyasəti qəbul edən insan bugün gəlib onların ətrafına sığınıb və qısatçılıq siyasətini həyata keçirmək, görün bu nə qədər səviyyəsiz bir siyasətin nəticəsidir. Mən bunu yəni, qəbul edə bilmirəm. Yəni, düşünürəm ki, bu şəxsin marağına görə yenə də Azərbaycan xalqına üz tutub. Bu, hər tərəfdən öz səviyyəsini itirmiş bir insan kimi bütün Azərbaycan xalqı tərəfindən tanınır. Onun o vaxtıdır ki, o artıq özünün o səhəti ilə və yaxud da istirahəti ilə məşğul olan bir vaxtda bu siyasətə qoşulmaq istəyir bu yaşında və yaxud da ki, gəlib cürbəcür ona vaxtı ilə əks olan qüvvələrə minnətçi düşüb də, belə deyək. Bu, gör özünü nə qədər alçalmağa, nə qədər aşağı endirməyə hazır olan bir insandır. Bax, bunun səviyyəsi bu. Götürək Cəmil Həsənli. Cəmil Həsənli bir zaman Milli Məclisin deputatı olub, Azərbaycan Respublikasındakı əldə olunan bu uğurları, nailiyyətləri bu müsahibəsində təqdim edib, nailiyyətlərdən danışıb, uğurlardan danışıb. Bugün Milli Məclisin deputatı seçilə bilməyib xalq tərəfindən. Başlayıb ölkə daxilində Azərbaycan xalqına müraciət edib, həmin xalqa üz tutur ki, mənim şəxsi marağımı təmin etmək üçün mənə havadar olun. Bu da Cəmil Həsənlinin fəaliyyəti. Maraqlarım, maraqlısın biri də budur ki, Gültəkin Hacıbəyli. Bu bir vaxt olub ki, Milli Məclisin deputatı olarkən belə bir fikir də səsləndirib ki, bugün cənab Prezident İlham Əliyevin təbliğata ehtiyacı yoxdur. Yəni, Prezident seçkiləri ərəfəsində. Onun heç bir təbliğata ehtiyacı yoxdur. Onun təbliğatı Azərbaycanımızda o qədər böyük nailiyyətlər, uğurlar əldə edib ki, böyük-böyük xalqımıza, onunla vətənimizə qayğılar göstərib ki, bunun ən böyük təbliğatı ilə bax budur. Bunun öz dediyi ifadədir. Əslində düz demişdi. Bugün Milli Məclisdə bu deputat kimi tanınmır, xalq tərəfindən seçimi yoxdur. İndi o gəlib qoşulub Əli Kərimliyə, İsa Qəmbərə, radikalçılara başlayıb dövlət əleyhinə siyasət aparmağa. Bax, bunların hər biri, bu araya gələn insanların hər biri ayrı-ayrılıqda bunların mənəvi keyfiyyəti bütün Azərbaycan xalqı tərəfindən dəyərləndirilib ki, bunlar deməli şəxsi maraqlarına görə bütün sifətdən sifətə keçməyə hazır olan insanlardır. İndi mən belə başa düşürəm ki, bunlar əvvəlki ünvanların atıb radikalçılara yoldaş olmaqları, bunlar deyir ki, nə bilim mən, müxalifət düşərgəsində birlik yaradıq, mən burada satqınların birliyi hesab etdim. Bax, bu dediklərim, bax, bunu təsdiq edir ki, satqınlar bir araya gəlib. Satqınlar da həmişə təhlükəli olur. Satqınlar həmişə harda olsa satqınçılıqla məşğul olur. İstər müxalifət düşərgəsində o satqınçılıq siyasət aparacaq, istər digər qurumlarda təşkilatlar. Bu harda olsa bunun mənəvi keyfiyyəti bax bundan ibarətdir. Ona görə də mən bunların bir araya gəlməsinin axırında bir mənasız bir siyasət hesab edirəm. Bunlar əslində belə deyək ki, biraz da özlərini ifşa etdilər Azərbaycan xalqı arasında. Tam Azərbaycan xalqına bir daha özlərini sübut etdilər ki, bunlar ancaq şəxsi maraqları üzərində öz fəaliyyətlərini göstərirlər və mənim nəyimə lazımdır? Bir vaxtı cəza almış Əli İnsanov kimlərə mən niyə görə dəstək olmalıyam? Vaxt olub ki, biz belə məmurlardan dövlət başçısına müraciət etmişik, qanun qarşısında cəza verilib, bugünlərdə həmin xalqa üz tutub ki, mənə dəstək olun, mən öz şəxsi marağımı və yaxud da qərəzli siyasətimi həyata keçirim. Ona görə də bunlar əslində bu birlik adı altında özlərini ifşa etdilər. Fiyaskoya uğradılar. Bəli, bəli, uğursuzluğa uğradılar. Özləri ifşa olundu xalq tərəfindən və bu nəticəsiz bir birlikdi, yaratdılar. Xalq tərəfindən də belə dəyərləndirilir. Çünki mən də mətbuat istəyəm, ictimaiyyət arasında oluram. Bunların bu birliyi gülüç doğura bilən bir siyasətdir. Yəni ki, hamı bunlara inamsız və mənasız bir siyasət kimi dəyərləndirdi. Aydındır. Nuhal müəllim, ümumiyyətlə bütün dünyada müxalifət gənclərin iştirakı ilə güclü olur. Lakin bugün bizdə müxalifət sanki gənclərin etimadını, inamını itiribdir. Buna münasibətinizi öyrənmək istəyirəm. Tamamilə siz bu barədə haqlısınız. Çox düzgün sual ünvanlayırsınız. Bugün dövlət başçısı bütün apardığı Azərbaycanımızın başçısı cənab Prezident İlham Əliyev apardığı siyasətdə hətta
kadr islahatında da gənclərə üstünlük verir və gənclər Azərbaycanımızın gələcəyidir ünvanında dövlətlə gənclər arasında sıx birlik yaranıb. Bu dövlətlə Azərbaycan gəncləri arasında yaranan bu birlik var isə və bu bizim bir inkişaf yolumuz da elə buradadır. Bütün Azərbaycan xalqı da bu birlikdən nəsə gözləyir. Bəs onda radikalçılar da başlayıb Əli İnsanov kimiləri yığıb ətrafına, bu yaşıl nəslin nümayəndələrin. Çünki artıq onlara qarşı bir dəstək yoxdur Azərbaycan gənclərindən. Ona görə də bunlar iflasa uğrayıblar. Azərbaycan gəncləri tərəfindən də öz elə bir ki inamlarını itiriblər. Bütün inamlar cəmlənib cənab prezidentimizin apardığı uğurlu siyasət ətrafında. Bu inamı itirdiklərinə görə də bunlar yeganə yol tapıblar ki, yəni ki, yaşın nəslin nümayəndələrindən əsl nə bilim mən Cəmil Həsənli kimi, ondan sonra Güldəkin Hacıbəyli kimi, ondan sonra belə deyək ki, Əli İnsanov kimi insanların qərəzli məqsədini elə bir ki, qisasçılıq siyasətini həyata keçirmək üçün onlar bir araya gəliblər. Bu da onsuz da xalq tərəfindən qəbul olunmur. Ona görə də bunların bu birliyi də iflasa uğrayacaq və onlar heç vaxt Azərbaycan gənclərindən də dəstək ala bilməyəcək. Çünki artıq müşahidələrimiz belə gedir ki, ölkə başçısının apardığı siyasət Azərbaycan gənclərinin apardığı siyasətlə bərabərdir. Onlar istiqamətində öz siyasətini qurub və Azərbaycan gəncləri dövlət başçısının dövlətlə Azərbaycan gəncləri, Azərbaycan xalqı arasında sıx birlik yaranıb. Bax, bu birlik bu ətrafdadırsa, bəs müxalifətin ətrafında bunlar necə görünə bilər? Ona görə də onlar belə bir qisasçılıq hissi ilə yaşayan insanları ətraflarına yığır, onlar da bunlardır. Ona görə də bunlar da Azərbaycan xalqı tərəfindən araşdırılıb və dəyərləndirilib ki, bunlar mənəvi baxımdan keyfiyyətsiz və şəxsi maraqların, bütün maraqlardan üst tutan insanlardır ki, bax, bugün bir araya gəliblər, ona görə də. O ki, qaldı, mən bayaq da dedim, axıcı müsavat birliyindən gələndir. Bu tamamilə bir uğursuz siyasətdir. Bunlar həmişə çalışıblar ki, bir-birilərinə qarşı məxfi elə bir ki, uğursuz siyasətlər bir-birinə qarşı xəyanət ediblər. Bunların belə ümumilikdə deyəndə mehriban düşmənçilik kimi. Adları müxalifətdir, amma onların əsas mübarizəsi elə ikisinin bir arasındadır. Ona görə də bunlar hamısı uğursuz siyasətdir. Bu da Azərbaycan xalqı tərəfindən müşahidə olunur. Gedilən aparılan siyasi proseslər xalq tərəfindən araşdırılır. Burada da onların bu fəaliyyətləri görünür. Ona görə də bunlar ümumiyyətlə xalq tərəfindən öz dəstəklərini itiriblər. Bax, indi özünüz görürsünüz, Lökbatan qəsəbəsində bunlara təminatlı yerlər ünvanlayırlar ki, miting keçirsinlər. Ora getməməyin səbəbləri də sizə də mənədir və bütün Azərbaycan xalqına məlumdur ki, anlıq bunlar artıq bunlar tənhadır, bunların dəstəyi yoxdur. Biraz da ifşa olmamaqdan ötürü başlayıblar bunlar dövlətin apardığı siyasətin əleyhinə çıxaraq qarşı durma siyasəti, bir növ təxribat siyasətinə üstünlük verirlər. Bu yolla öz siyasi fəaliyyətlərini gündəmdə saxlamaq istəyirlər. Təşəkkür edirik, Nuhəli müəllim. Çox sağ olun, minnətdaram. Belə əziz tamaşaçılar, ki Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Azərbaycan Fermeri qəzetinin baş redaktoru Nuhəli Kərimov idi. Sağ olun, gələn görüşlərə dək.